بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. Əziz müsəlmanlar, bugünkü fəslin ünvanı bidət sahibinin tövbəyə müvəffəq olması haqqındadır. Müəllif rahimehullahu taala bu fəsli əvvəlki fəslə bağlayaraq bidətlə əlaqəli olan məsələni bir daha bəyan etmişdir. Əvvəlki fəsildə bidətin böyük günahdan şiddətli olmasını bildirmişdir və həm də bidət növ baxımından da böyük günahdan şiddətlidir. Böyük günah sahibi özünün xətakar olduğunu bilir və etiraf edir. Bəzən də etdiyi günaha görə də xəcalət çəkir və buna görə də əzab olunmasından qorxaraq tövbə edir və bununla da tövbə etməyə müvəffəq olur. Amma bidət sahibi isə bidətin haqq olduğunu etiqad edir və eyni zamanda bidəti tərk etmək haqqında heç düşünmür. Heç bir peşmançılıq keçirmədən də bidətə israrlı şəkildə davam edir və həmçinin də bidətin dindən olduğunu qəbul edir və insanları da ona dəvət edir. Buna görə də bidət sahibi tövbə etmir və tövbə etməyə də müvəffəq olmur. Bu baxımdan da bidət günahdan daha şərlidir. Müəllif bu fəsildə Peyğəmbər sallallahu aleyhi və səlləmin Ənəs radiyallahu anhudan rəvayət olunan bir hədisini gətirmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə belə buyurmuşdur: İnna Allah ihtəcəzət təvbətə an sahibi kulli bidətin. Allah Taala hər bir bidət sahibinin tövbəsini keçərsiz edir. Hədisi Təbarani, Mu'camul Əvsat, Beyhəqi, Şüabul İman, İbn Əbi Asim, Sünnə, İshaq ibn Rahavey, Musnəd və İbn Vaddah, Əl-Bidə və Nəhi Ənhə kitablarında rəvayət etmişlər. Hədisə Diyauddin, Əl-Məqdisi və Nasiruddin, Albani səhih demişdir və həmsinin Əl-Munzir isə Həsən demişdir. Müəllifin bu fəsildə gətirdiyi bu hədis Həsən Əl-Basrinin rahiməhullahın rəvayətlərindəndir. İbn Vaddah Əl-Bidə və Nəhi Ənhə kitabında Həsən Əl-Basrinin bu rivayətini nəql etmişdir. Lakin Həsən Əl-Basrinin bu rivayəti zəif rivayətdir. Bəzi alimlər də hədisi zəif hesab etmişlər. Ancaq hədis başqa yollarla sabitdir və səhihdir. Hədisin mənası o demək deyil ki, hər bir bidət sahibinin tövbəsi qəbul olmur və ya keçərsizdir. Xeyr, bu belə deyil. Əksinə, nəinki bidət sahibinin, Allah subhanahu və teala Allaha, yəni özünə şərik qoşan müşrikin də, Allahı inkar edən kafirin də, böyük günah sahibinin də və həmsinin də bidət sahibinin də tövbəsini qəbul edir. Kim Allah Taalaya səmimi və ixlaslı halda tövbə edərsə, Allah Taala onun tövbəsini qəbul edir. Lakin hədisdə məqsəd odur ki, bidət təhlükəli və şərli olduğu baxımından eyni zamanda da bidət sahibi batil üzərində israrlı olduğu üçün tövbə etmir və bununla da tövbəyə müvəffəq olmur. Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi də buna şahiddir. Əvvəlki fəsillərdə bu hədisi qeyd etmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur: Bidətlər və ya zəlalətlər insanların içinə yayılacaqdır. Yəni, insanların içinə o qədər yayılacaq ki, necə ki, quduz xəstəliyi öz sahibinin içinə, yəni bədəninə yayıldığı kimi, bu xəstəliyin, yəni quduz xəstəliyinin daxil olmadığı, insanın bədənində daxil olmadığı nə bir oynaq, nə də bir damar qalar. Hədisi Əhməd, Abu Davud və Hakim rəvayət etmişlər. Hakim hədisə səhih deyib və Zəhəbi də ona müvafiq olmuşdur. Və həmçinin də Şuayb Arnavud da hədisə həsən demişdir. Hədisdə qeyd olunduğu kimi, quduzluq xəstəliyi insanın bütün bədəninə yayıldıqda vücudu tam olaraq xəstəlik tutur və sonda da insan bu xəstəlik səbəbi ilə həlak olur.
quduzluq xəstəliyi insanın bədəninə yayıldığı kimi, eləcə də bidət və ya zəlalət insanın bütün bədəninə yayılır və bütün vücud bidətdən xəstəlik tapır. İnsan bəzən də bir bidətdən başqa bir bidətə yönəlir. Bidəti dindən gördüyü üçün onu tərk etmir və bu halda da insan tövbə etməyə müvəffəq olmur. Lakin bu daim belə olmur. Bəzi hallarda isə bidət sahibi tövbə edir və tövbəyə də müvəffəq olur. Necə ki, böyük imamlardan olmuş, böyük alimlərdən olmuş Əbu'l-Həsən Əl-Əşəri rahiməhullahu ta'ala kimi böyük alim tövbə edərək və sonda səhabələrin mənhəci üzərinə qayıtmış və o səhabələrin mənhəci üzərində yaşayıb və o mənhəc üzərində də vəfat etmişdir. Bidət üzərində olan istər adi müsəlman, istər dəvətçi, istər də alim olsun, Allaha səmimi olaraq xalis şəkildə tövbə edib xətasından və zəlalətdən qayıdarsa, Allah Taala onu bağışlayar və onu əff eləyər. Sonra müəllif İbn-i Vaddahdan tabinlərdən olan Əyyub Əs-Sixtiyaninin rəvayətini nəql etmişdir. Əyyub rahimahullah belə demişdir. Bizim yanımızda xavarizlərin rəyində olan bir kişi var idi. Sonra o rəyini tərk etdi. Mən də həmən Muhammed İbn Sirinin rahimahullahın yanına gedərək ona dedim ki, eşitdinmi filan kəs rəyini tərk edib? O isə belə dedi. Bax gör sonra hara yönələcək. Axırda baş verənlər əvvəlkindən daha şiddətli olur. İslamdan çıxacaqlar necə ki oxun yayından çıxdığı kimi. Sonra isə geri dönməyəcəklər. Bu əsəri Muhammed ibn Vaddah Əl-Bida və Nəhi Ənhə kitabından nəql etmişdir və əsər səhihdir. Muhammed ibn Sirin böyük tabiin imamlarından olmuşdur. Bu Muhammed ibn Sirinin rahimehullahü teala'nın fikhindən idi, yəni uzaq görənliyindən, düzgün başa düşməlisindən irəli gələn bir məsələ idi. İbn Sirin Əyyuba deyir ki, bax gör, sonra hara yönələcəkdir. Yəni, indi bu bidətdən sonra başqa bir bidətə yönələcəkdir. Çünki xavarizlik özü də bir bidətdir. Sonra isə İbn Sirin Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisini gətirərək belə demişdir. Oxun yayından çıxdığı kimi onlar da İslamdan çıxacaqlar, sonra isə geri qayıtmayacaqlar. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Əksər halda bu belə olur. Keçmişdən indiyə kimi olan bütün xavarizlər nəinki tövbə etmək, əksinə üzərində olduqları bidətdən də daha şiddətli və daha şərli şəkildə bidətə yönəlirlər. Çünki özlərini daim həmişə haqq üzərində olduqlarını və xətasız olduqlarını görürlər. İnsan xətasını etiraf etmədikdə daha böyük bəlaya düçar olur. Bidət sahibinin halı belə olur. Sonra müəllif Əhməd ibn Həmbəlin sözünü gətirmişdir. Rahiməhullahu ta'ala. Əhməd ibn Həmbəldən Allah ta'ala hər bir bidət sahibinin tövbəsini keçərsiz edir. Hədisinin mənası haqqında soruşulduqda o belə demişdir. Yəni, bidət sahibi tövbəyə müvəffəq olmur. Boyun əymir. İmam Əhmədin bu kəlamını Əs-Səfərini Ləvami'ul Ənvaru Bəhiyyə kitabında nəql etmişdir. Tövbə özü xətadan, günahdan geri dönməkdir. İnsan tövbə edərsə bağışlanar. Tövbə etməzsə demək ki, tövbəyə müvəffəq olmur. Əgər bidət qəlbə yeriyərək qəlbdə ucalarsa, kök atarsa, insan da onu özünə gözəl göstərərək sevdirərsə, artıq bidət sahibi bidətdən ayrılmaq istəməz. Həmçinin ondan tövbə etmək və onu tərk etmək də istəməz. Çünki artıq tövbə etmək və ondan uzaqlaşmaq ona ağır gələr. Ola bilər, Allah Taala kiməsə tövbə qapısını açsın və o da tövbə etsin. Belə bir hal da ola bilər, lakin bu hal az halda olur. Çünki bidət qəlbə yayıldıqda
artıq qəlbin sultanına çevrilir. Və onu edən də, yəni bidəti edən də daha da onu istəyərək, sevərək edir. Ondan uzaqlaşmaqdan və onu tərk etməkdə artıq onda güc qalmır. Yəni bir güc tapa bilmir. Sonda isə Allahdan diləyirəm, əziz müsəlmanlar, Allah Taala bizi İslam din üzərində sabit qədəm etsin və bizi müsəlman kimi yaşayıb və müsəlman kimi bu həyatdan köçən qullarından etsin. Subhanak Allahumma wa bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və ətubu ileyk.